Salam, axşamınız xeyir, dəyərli seyircilər. Respublikamızda baş verən hadisələr və respublikamızdan kənarda olan hadisələr barəsində istəyirdim mən fikirlərimi sizlə bölüşüm və sizin düşüncələrini bilmək istəyirəm. O, yəqin ki, mən şərhlər vasitəsilə bunu öyrənərəm. Ona görə birbaşa keçmək istəyirəm mətləbə. Əgər mən ayın 8-də keçiriləcək piketin nədən ibarət olduğunu bilməsəydim, əgər bilməsəydim ki, piket var ayın 8-də və mən tamam təsadüfən İçəri şəhər metrosunun yanına gəlmiş olsaydım və oradakı izdihamı görsəydim, elə bilərdim ki, polislərin etiraz mitingi keçirilir və dinc əhali də bunları sakitləşdirir. İlk təəssürat belə yaranırdı. Çünki 50 nəfərə icazə verilmişdirsə, 50 nəfərin müqabilində 5000 adam gəlmişdirsə, 5000 polis və 5000 polisdən əlavə də bir o qədər də mülki geyimdə adam var idisə, mən deyərdim, bir o qədər də dəniz qırağının adamları var idi. Dəniz qırağı, bilirsiniz, bizim dildə, yəni əvvəllər KGB dəniz qırağını yerləşdiyindən bura deyirdilər, KGB-nin adı dəniz qırağı idi, yəni gizli formada. Bir o qədər adam var idi. Bəlkə də onların sayı bərabərində də örgədilmişlər var idi. Bu polisləri mən gördüm, həqiqətən də fikirləşdim ki, bu polislərin etiraz aksiyasıdır və dinç əhali də bunlara sakitləşdirir. Çünki 50 nəfərə qarşı bu qədər polisin çıxması, bu Hazbala Abutalbov demişkən, analoqu görünməyən bir şey idi. Bu bir yana qalsın. Mitinglər adətən şəhərin mərkəzində olur. Bir dəfə demişdim çıxışlarımın birində, 2015-ci ildə İstanbulda genosidin 100 ili münasibəti ilə Türkiyədə ermənilər miting eləmişdilər. İstanbulun müxtəlif yerlərində, təsəvvür edirsiniz, 3-4 yerdə 10 minlərlə adam burada çıxış eləyirdi. Hətta Yerevandan da gəlmişlər, burada miting eləyirdilər. Aprel ayının 24-də. Türkiyədə yaşayasın, Türkiyənin əleyhinə miting eləyəsən və bunu icazə versinlər. Çox qəribədir. Nəyə görə dünyanın müxtəlif yerlərində, istənilən ölkələrdə polis bunları qorumur? Yəni, belə çıxır ki, erməni bizdən mədəni xalqdır. Bunlar qorumur, bunlar heç bir ajataj yaratmazlar, heç nə olmaz. Amma biz ermənilərdən də qeyri-mədəniyik, mədəni deyilik. Ona görə hökmən polis gəlib sakitləşdirməlidir. Və sonra bu örgədilmiş adamlardan biri də bir məxluq. Durub orada, mən bilmədim bu nə məxluqundan da, durdu, çıxış eləyirdi ki, İlhamla irəli, Qarabağa irəli. Bir qadın da dedi ki, Paşinyan Qarabağda at oynadır. Bunu siz hamınız görmüşsünüz, sadəcə olaraq mən bir izahat vermək istəyirəm. İki nəfər də yaxınlaşdılar, bu qadını apardılar. Mən o polisdən soruşdum ki, nəyə görə bu qadın idi, sən nəyə görə bu qadını apardın, qışqıranı? Dedi ki, cəmaatın əhalinin asayişini pozur, sakitliyini pozur, ona görə məcburiyyət qarşısında qaldı, bunu apardı. Axı, bu əhalinin asayişini pozan əvvəl bu məxluq özü idi və bunu nə aparmırsınız? Mən məntiqlə sual verirəm. Bu, baxır sifətmə, adam polis olunda nə olur, heç olmaya iki dənə kitab oxu, cavab verə biləsən qarşısındakına. Və birdən-birə axşam baxırıq. Televizora, mən üçün maraqlı idi, hərdən belə hadisə olanda baxıram Bakı kanallarına. Azərbaycan polisinin mələkliyi müqabilində fransız polisinin iblisliyi nümayiş etdirilirdi. Gör, necə döyürlər. Amma halbuki hamıda internet var, heç kim çörəyə qulağını yemir. Nəysə. 8-də piket belə təəssürat bağışladı ki, polis etiraz aksiyası keçirir və cəmaat da bunu, dinc əhali də bunu sakitləşdirir. Keçirim ikinci məsələyə. İkinci məsələ bilirsiniz, göbələk kimi çıxan bu siyasətçilərdirlər, politologlar. Yaşı var birinin 30, 32, 33 və necə deyərlər, savadsızlar. Bilmirəm, bunlar kimlər tərəfindən hazırlanır, bunlar nə deyirlər, özləri də bilirlər, nə danışırlar. 30 yaşında, 32 yaşında, 34 yaşında adamın siyasətlə məşğul olması ümumiyyət düzgün deyil. Sən nə yatmırsan ki, nə yuxu görəsən, sən nə bilirsən ki, nə də həll eləyəsən.
O, həmin o politoloqlardır ki, yadıma gəlir, Paşinyan bir aydan sonra çıxır, Paşinyan iki aydan sonra çıxır, Paşinyan üç aydan sonra çıxır, Ermənistan küncə dal, dirənib Ermənistan dalandadır, bunu deyirdilər. Axı, informasiya devridir. Həm nədənsə maraqlanır, nə isə bilir. İndi bizim bu politoloqlar deyirlər ki, Soçi, deməli, Davosdan artıqdır və Valdai da BMT-dən yüksəkdir. Bilirsiniz, Davosda iki dəfə mən iştirak eləmişəm. Canlı Bill Clintonı, Madeleine Albright-ı, Tony Blair-i mən görmüşəm və Bill Clintonın təşkil elədiyi məclisdə mən iştirak eləmişəm. Orada kimlərin olduğunu mən bilirəm. Mənasız-mənasız danışmayın, gülünc olmayın. Davos hara, Soçi hara, BMT hara, Valdai hara. Bunu müqayisələndirməyin. Mən əgər BMT-nin Avropa bölməsində işləmişəmsə, nəyin nüfuzda olduğunu görmüşəmsə, danışmayın. Siz danışdıqsa, mən də sizə aponent olasıyam. Daha doğrusu, siz mənə aponent ola bilməzsiniz, vurasıyam sizin danışıqlarınıza, savadsız danışıqlarınıza. Savadsızlıq baş alıb gedir. Ona görə millət sürətlə pilotsuz təyyarədə dəvərin dibinə gedir. Bir dəfə demişəm bunu. BMT nə deməkdir? Əvvəl BMT-ni bilməkdən ötürü oxumalısınız ki, BMT-dən əvvəl nə oldu burada? Liqa Nasi, Millətlər Cəmiyyəti, Millətlər Cəmiyyəti necə oldu, saxlanıldı? Sonra nə zaman yarandı BMT? BMT nə olan şeydir? Valdayda, bəli, 4 ölkə başçısı çıxış eləyib, iştirak eləyib. Putin, Qazaxıstan, Azərbaycan, bir də bir hansısa ölkənin, deyək, kralı idi, nə idi bilmədim. Amma BMT-də kimlər çıxış eləyirdi? Və kimlər iştirak eləyirdi? Söhbət ondan gedir. O, daha geniş auditoriyadır BMT. Və bir məsələni də çatdırın nəzərinizə. Bilirsiniz, prezidentin ola bilsin ki, vaxtı yoxdur, vaxtı məhduddur, hər şey rəhbərlik eləmək çətindir. Ona görə bu hər ölkədə var, hər rəhbər adamın olub yazı yazanı. Buna deyirlər klerk, yəni pisar. Pisatel yox, imanı pisar. Mən özüm vaxtı ilə Şəhər Partiya Komitəsində işləyəndə Fuad Musayev var idi, şəhərin birinci katibi. Onun üçün çıxışlar yazırdım. Müslim Məmmədov vardı, onun üçün çıxışlar yazırdım. Bir cümləni yazmaqdan ötü 4-5 kitabı müraciət eləyirdim. Bu, prezidentə hazırlanıb təhvil verilən çıxış. Bilirsiniz nə yoxşuyurdu Valdaydı olan çıxış? Hesabat. Azərbaycan inkişaf eləyir, Azərbaycanda işsizlik yoxdur, Azərbaycan gündən gün inkişaf eləyir, Azərbaycan yoxsulluq səviyyəsi yoxdur. Putin nə vecə nədir? Azərbaycanda inkişaf var, yoxsa yoxdur? Azərbaycanda yoxsulluq aşağı düşüb, yoxsa yoxdur? Putin heç maraqlı da deyir bunlar hamısı. Putin üz gözündən də, baxışından da məlum olur ki, Putinə belə şeylər maraqlı deyir, Putin ayrı şeylər maraqlıdır. Putin bu saat öz hayındadır. Heç Putin belə, necə deyirlər, biz... Təbəssüm də yoxudur bu adamın sifətində. Bir ironik bir setizə sezilən bir gülümsəmə var idi bu adamın sifətində. Və ondan sonra bütün bunlar azmış kimi bir də əlavə olunur ki, Ermənistan işğalçılıq siyasəti yeridir, Ermənistan bizim torpaqlarımızı işğal eləyib. Məgər bunları Putin bilmir. Bizim torpaqımızı kim alıb Erməniyə verir? Putinlər alıb veriblər də. Kimdən kimə şikayət edirdik? Yadıma Süleyman Rüstəmin bir şeiri düşdü. Mənim səndən sənə şikayətim var. Mənim çox dözümlü məhəbbətim var. Axı, mən Putin nəyə görə şikayət eləməliyim ki, ay Putin, Ermənistan mənim ərazimi işğal eləyib. Mən utanıram bunu demək ki, Ermənistan mənim torpağımı işğal eləyib. Balaca bir dövlət mənim torpağımı işğal eləyib. Hər yerdə mən deyirəm, Rusiya mənə işğal eləyib. Hər yerdə bunu deyirəm mən. Amma bu, necə deyirlər, bir növ hesabat və nəhayət mənim Ermənistana gücüm çatmır. Amma son vaxtlara qədər, yenə alasıdır bəlkə, Ermənistana silah verən kimdir? Rusiyadır. Bunu demək lazımdır ki, Rusiya, sən niyə Ermənistanı silahlandırırsan? Söhbət bundan gedir. Amma bu o vaxtlardır ki, Ermənistanda Paşinyan BMT-də çıxış eləyirdi, əsəbə halda qışqıra-qışqıra deyirdi ki, Qarabağ bizimkidir. Və o zaman Putini irad tutmaq olardı ki, sənin otağında olub ikini söhbət eləyəndə, ay Putin, Vladimir Vladimirovich, sən nəyə görə Paşinyan ağzından vurmadın? Paşinyan sənin otağında dedi ki, Qarabağ Ermənistanınkidir. Axı, sən həmin o Putinsən ki, Azərbaycanın ərazi bütövlüyünü tanımısan o dəfələrlə. Amma Ermənistana gülə-gülə yola saldın, getdi. Niyə bunun etirazını bildirmirdin? Və heç olmaya, prezident çıxış eləyəndə Putin balaca heç olmaya başını tərpədəydi. Deyəndə ki, Azərbaycan, Qarabağ Azərbaycanınkidir, heç olmaya Putin
Başın tərpədəydi də, necə deyirlər, mən də razıyam, müəyyən qədər. Yəni, belə bir ifadə ilə bunu eləsiydi, bəlkə də cəmadın, xalqın üzərindən su çələnərdi. İkincisi, bu çıxış hazırlayan adam kimdirsə, ona görə mən deyirəm ki, prezidentin ətrafında savadsız adamlar cəm olub, toplaşıblar. Həmişə dediyim kimi yenə deyirəm, həm prezident administrasiyasında, həm xarici işlər nazirliyində, həm təhlükəsizlik nazirliyində elmi baza olmalıdır. Elmi baza. Bilirsiniz, çıxış hazırlanıb və oxunur. Prezident Paşinyanın sözünə etiraz olaraq bildirir ki, Qarabağ Azərbaycanınkidir, nida işarəsi. Paşinyan deyir ki, Qarabağ Ermənistanınkidir, nöqtə. Nöqtə nə deməkdir? Mən həmən o adama sual verirəm. O çıxışı hazırlayan adama. Nöqtə deməkdir, bitmiş bir fikri ifadə edən sözə deyirlər, bitmiş bir fikri ifadə edən cümləyən aklına nöqtə qoyulur. Yəni, bitdi. Qarabağ Ermənistandır, Ermənistanınkidir. Nöqtə qoyuldu. Paşinyan bunu dedi və nöqtəni qoydu. Qarabağ Azərbaycanınkidir, nida işarəsi bura girmir, heç cürə girmir. Bu qüsurdur, bu cümlə səhvidir. Qarabağ Azərbaycanınkidir. Nida işarəsi nə deməkdir? Nida işarəsi biz, necə deyərlər, həyəcanı bildirir, təlaşı bildirir, qorxunu bildirir və nida işarəsi qoyulan cümləyə əmir verirlər. Mən sizə deyim, mən Qarabağı tutmuşam və deyirəm ki, Qarabağ mənimkidir, 24 saat vaxt verirəmsə, rədd olun buradan və nida bunda qoyulur. Bu əmirdir artıq. Əmir nida işarəsi buna qoyulur. Bizə cümlə durğu işarələrini səhv salmaq lazım deyil. Yaxşı, bizim bu sözümüzdən sonra bir durğu işarəsi də var da, nöqtəli virgül. Əgər Paşinyan bizim bu sözümüzdən sonra nöqtəli virgül qoyub desə ki, Qarabağ Ermənistandır, nöqtə, bir də virgül, Naxçıvanı da alasıyam, Gəncəni də alasıyam. Onda nətəri? Daha hansı durğu işarəsini bir istifadə eləyəsiyik? Bir qədər haşiyə çıxmaq istəyirəm. Mən bunu demişəm bir dəfə bir yerdə bu, görün buna əhəmiyyət verin olmadı. Ermənistanın bayrağına fikir verin. Ermənistanın bayrağı başdan əğı işğalçılıq nümayiş etdirir. Orada üç rəng var oradan. Qırmızı rəng, göy rəng və narıncı rəng. Bunun üzrə mənaları nədir? Gün çıxanda olur qırmızı rəngdə, batanda olur narıncı rəngdə. Ermənistanın bayrağının rəmzi mənası budur ki, gün çıxan mənimkidir, gün batan mənimki olmalıdır. Dənizdən dənizə ortada göy bizi birləşdirir. Mən fikrimi aydındırsa, bunu şərh vasitəsindən bildirin xahiş edirəm mənə. Mənə lazımdır. Siz belə şeyləri siz bilmirsiniz, ermənilər bunu gizlin saxlayırlar. Və o zaman bu deyə bilər ki, Qarabağ mənimkidir, Naxçıvan mənimki olmalıdır. Bu, həmən bayraqdan doğan fikirdir. Onda daha biz nə durğu işarəsini istifadə eləyəsiyik? Sual qoyasıyıq, yoxsa başqa şey qoyasıyıq. Bilirsiniz, bu hazırlayan adamlar da, çıxışı hazırlayan adamlar da düzgün qoymayıblar. Növbəti məsələ, Nicdə Qaragin məsələsi. Bilirsiniz, Nicdə Qaragin məsələsi mən 2001-ci ildə qaldırmışdım bu məsələni. Nəinki Nicdə Qaragin haqqında? Hətta o zaman qəzet vasitəsini bildirmişdim ki, mən Drastamas Kanoyan ikisi bir yerdə olublar bunlar. Və bir şey də müşahidə eləmişəm ki, mən nə deyirəmsə, 3 aydan, 4 aydan sonra qayıdır özümə. Bu mənə sevindirir, düzdür. Mən səhv eləmirəmsə, bir dəfə çıxışların birində demişdim ki, hər bir dövlət məmuru Azərbaycan dilini bilməlidir. Xüsusilə Mamidiyarovun o çıxışından sonra. Üstünə ötdü 3-4 ay, prezident administrasiyasından xəbər gəldi ki, hər bir dövlət məmuru Azərbaycan dilini bilməlidir. Orada yazılmayıb ana dilini bilməlidir. Bəlkə kimlərsə öz ana dillərini bilirlər, analarının dillərini bilirlər, amma Azərbaycan dilini bilmirlər. Söhbət ondan gedir. Mənim dediyimə təsdiq olundu, amma deyən bax heç nə reaksiya verilməmişdi. Bu bir. İkincisi, Nicdə Qaragin haqqında mən 2001-ci ildə yazanda Drastamas Kanoyan, Azanyan, bir də ki, bu Nicdə Qaragin haqqında. Bunlar haqqında mən yazıb göndərdim, mənim üstümə düşmüşlər yer-yerdən. Mən bilə bilməm nəyə görə, mən nəsəb deyirdim. Bunları mən biləm, bunları siz bilmirsiniz. Nicdə Qaragin haqqında mən bu kanaldan çıxış eləmişdim.
Və mən gözləyirəm ki, may ayında, bu ilin may ayında, mayın 9-unda, bu barədə deyərlər, amma demədilər. Mən gözlədim, üstünü ötdü 2 həftə, 26 mayda mən çıxış edirdim bu kanalda və dedim ki, Nicdə Qaraqinə və Nicdə Qaraqinə qədər mən çıxış edirdim burada. 40 dəqiqə qədər çıxış edirdim. Amma bugün Aşqabadda olan Nicdə Qaraqin məsələsinin deyilməsi heç bir əlamətlər hadisi ilə bağlı olmadığından mən deyərdim, bu, necə deyirlər, o qədər də mənası yox idi. Nicdə Qaraqin, axı, oktyabr ayında mənə danışa bilərəm Nicdə Qaraqinlə. Bilirsiniz, və birbaşa da Putinə üz tutub demək ki, Nicdə Qaraqinə heykəl qoyublar, bürünc heykəl qoyublar. Bu, bilirsiniz, o qədər də yerində olmayan sözdür. Mənə belə gəlir şəxsən. Ona görə ki, əgər may ayının 9-unda olmuş olsaydı, əgər iyun ayının 21-də olmuş olsaydı, bir yeri var idi. Nicdə Qaraqin haqqında məgər Moskvanın xəbəri yoxdur. Təsəvvür edin ki, Sovetin Sovet vaxtı 80-ci illərdə Nicdə Qaraqinin zirzibli sümüklərini gətirib Zəngəzurda bastırıblar. Rusiyanın KGB-si bir söz deməyi buna. Bu bir. Drastamas kanalının sümüklərini gətirib dəfn ediblər. Gümrüdə buna bir söz deməyiblər. Bunlar hamısı bir yana qalsın. 2013-cü ildə Yerevanda, Moskva kinoteatrında Nicdə Qaraqin haqqında film çəkilib və filmi göstəriblər, nümayiş etdiriblər. Məgər bundan Moskva xəbəri yox idi. Moskvanın xəbəri var idi. Bəli, səsini çıxartmırdı. O bizik ki, Düdənginskin adını çəkə bilmirik heç bir yerdə. Amma bunlar təsəvvür edin ki, Azonyana qoydular küçə adı veriblər. Andranik Azonyana, Azərbaycanlar qırdığına görə. Ondan sonra bunlar Nicdə Qaraqinə bürüncdən heykəl qoyublar. Drastamas Kanoyana konsulagirdə Azərbaycanların qırdığına görə buna büs qoyublar. Biz amma öz, necə deyirlər, qəhrəmanlarımızın adını çəkə bilmirik. Bütün bunlar azmış kimi. Siz təsəvvür eləyin ki, Nicdə Qaraqin adına orden, medal, mükafat, hər şey var. Moskvanın bundan xəbəri var. Moskva səsini çıxart, Moskva hər şey çox gözəl bilir. Moskvanın yetişdirdikləridir bunlar. Bilirsiniz, bir şey demək lazım idi. O hazırlayan adam gərək heç olmaya bir tarixçidən, heç olmaya bir başdan istifadə eləyəydi. Axı, erməni konsulageri, Ermənistanda yaranan milli legionlar konsulagerdə nə zaman yaranıb? 41-ci ildə. 41-ci ildə erməni legionu yaranıb, bəli. 41-ci ildə yaranıb gürcü legionu, bunun da başında olub Sxemaladze. Amma Azərbaycan legionu olmayıb, bizimkilər çaşdırırlar, olub iki legion olub, Türkistan legionu, bir də Qafqaz Məhəmməd legionu, İslam legionu, bu olub. Və təsəvvür edin ki, Qafqaz, üzr istəyirəm, Türkistan legionu başlısı da olub, Mustafa Çokay, Qazax milliyyətcə. Amma Qafqaz Moqamedyan legionunun başlısı isə olub, bir hissəsinin başlısı olub, Düdənginski, Əbdürrəhman Düdənginski və buna qatı etirazlarını bildirmişdi o zaman ermənilər ki, Azərbaycan legionu yaranmasın. Azərbaycan legionu yaranmadı, Türkistan legionu yarandı 42-ci ildə. Heç olmaq bunu hazırlayardılar ki, prezident hər şeyi bilə bilməz ki, axı bunun müxtəlif hər an öz sahəsi var və bundan istifadə eləmək lazım idi. Və belə bu cəhətdən də ermənilər vurmaq olardı. 42-ci ildə yaranıb. Türkistan legionu, sizinki amma 41-ci ildə. Bundan başlamaq lazım idi. Və o zaman mən yazanda mənə dedilər ki, hər dövlətin, hər xalqın özünün vətən xaini olub. O cümlədən rusların Vlasovu, Bender olub, Azərbaycanda Düdənginski. Təsəvvür edirsiniz, mən səsimi çıxartmadım. Bəli, bu Nicdə Qaraqin məsələsindən sonra, indi mən çox uzatmaq istəmirəm Nicdə Qaraqin məsələsini, məndə kifayət qədər material var Nicdə Qaraqin haqqında. Bir məsələ demək istəyirəm. Bu gözlənilmədən oldu Nicdə Qaraqin məsələsi. Çünki dediyim ki, heç bir əlamətdar hadisə yox idi. Və birdən Nicdə Qaraqin adı hallandı. Və məsələ bundadır ki, o zaman da Paşinyan da çox savadsız bir cavab verdi. Dedi ki, Nicdə Qaraqin Alman hərbi əsir düşərgələrində türklərə qarşı vuruşub. Və yenə bunu variantı yaddan çıxartmaq lazım deyildi. O hazırlayan gərək biləydi ki, türklərə qarşı necə vuruşa bilər? Ona axı bu səhv eləyir. 1944-cü ildə Türkiyə-Almaniya müharibə elan eləmişdi. Deməli, artıq Türkiyə ilə müttəfiq deyildi Almaniya. Hətta Türkiyə 1944-cü ildə may hadisələrində
bütün millətçiləri həbs eləmişdi. Orxan Şahik Gökyay, Nihal Atsız, Zəki Toğan, Əhməd Cəfəroğlu, bütün bunları həbs eləmişdi. Bunu da hazırda xılmaq lazım idi ki, bu Türkiyə müharibə elan eləmişdi 1944-cü ildə Almaniyaya və Türkiyə və Nicdə Qaragin heç zaman türklərə qarşı mübarizə apara bilməzdi. Əgər mübarizə aparırdısa, demə, almanlar tərəfindən idi. Çünki Almaniya ilə Türkiyə artıq müttəfiq deyildi, müharibə elan olunmuşdu. Və Paşinyan savaşı da artıq çıxdı üzə. Mən Paşinyan savaşsızlığını havada alıb demirəm, onun çıxışlarını və onun apardığı işləri izləyib deyirəm. Bu da bunun ikinci səhvi. Bizimkilərdən daha böyük səhv onda oldu ki, Nicdə Qaragin məsələsinə İlham Əliyev deyəndən sonra erməni tərəfdən 5 nəfər adam cavab verdi. Şavoş Kaçaryan, bunların bir politologu var, Sabah Doğulanda, Gevorgyan, Ədliyyə Nazirinin mavini o, bir də səhv etmirəmsə, Şavoş Kaçaryan, Xarici İşlər Nazirinin mavini. Təsəvvür eləyin. Xarici İşlər Nazirinin mavini, düz 15-14 saatdan sonra cavab verdilər bunlar. Düzdür, tutarsız cavab idi, bunu deyirəm. Mən kimdə nə var, nə yoxdur onu deyirəm. Şavoş Kaçaryan öz-özlüyündə savadlı diplomatdır. Amma elə savadsız cavab verdi ki, oxusanı dəhşətə gələrsiniz. Bəli, amma bizdən heç kim cavab vermədi nə Şavoşa, nə Paşinyana. Bizdə Xarici İşlər Nazirinin 6 nəfər mavin var. Bunlar nə işlə məşğul olurlar? Niyə bunların biri cavab vermədi? Mən inandırıram sizə, bəlkə Nicdə Qaragin adını eşitməyə bilər də. Mən hər dəfəsində deyirəm, hər dəfəsində ki, Türkistan idarəsi yaranmaq lazımdır, Türkistan idarəsi yaratmaq lazımdır, Ermənistan idarəsi yaratmaq lazımdır. Həm Xarici İşlər Nazirliyinin nəzdində, həm Prezident Administrasiyasında bir elmi baz olmalıdır. Hər şeyin əsası elmdir. Elm olmasa getmək olmaz uzağa, havadan alıb danışmağa nə var? Yaxşı, bizim Xarici İşlər Nazirinin əməkdaşları, mən 100% bilirəm, heç kimi nə Drastamas Kanoyanın adını bilirlər, nə də Nicdə Qaraginin və onun apardığı fəaliyyəti, nə Alman hərbi əsri düşərgə nə iş görürlər, onu da bilmirlər. Bizim Milli Legion neçə nəfər olub, onu da bilmirlər. Yaxşı kimi hərdən bir yazıb verirəm bunlara ki, biz məlumatlansınlar. 6 nəfər Xarici İşlər Naziri nəyə lazım? Bunlar nə işlə məşğul olurlar? 6 Xarici İşlər Naziri, bir də nazir. Heç kim bunlara cavab vermədi. Dəhşətdir bu. Və elə bilin ki, tək bu döyüşdə prezident sözünü dedi və tək qaldı. Və bunun arxasında bizim Xarici İşlər Naziri nümayəndələri heç biri söz demədilər. Bilirsiniz, adamı tək qoymaq bizim o, necə deyirlər, Xarici İşlər Nazirliyində xas olan xüsusiyyətdir. Və təsəvvür eləyin, mən xarici ölkədə, burada yazmağa nə var? Çalışın xarici ölkələrdə yazın. Belə bir məqalə ilə çıxış elədim. Baxsanız görərsiniz, Nikakova genosida Ərmən, Pitnasum Qadunya bula. Və bunu yazıb, mən təsəvvür edin, peçətlər də var üstündə ki, bütün prezident administrasiyaya qədər mən çıxdım xarici ölkədə, bunu mən keçirtdim Moldovada. Hansı ki, orada 6000-7000-ə qədər erməni diasporu var idi, mənə çox rahat asanlıqla götürə bilərdilər. Bunu mən yazdım, göndərdim Azərbaycana. Və mənə zəng elədilər bir həftədən sonraki. Sən niyə yazmırsan belə məqaləni? Bunu qoy, türklər özləri yazsınlar. Mən çox əsəbləşdim, dedim ki, bilirsiniz, mən səlahiyyətli səfirəm, özüm bilərəm nə edirəm. Bunun isə aidiyyəti yoxdur. Mən yazmışam ki, belədir məsələ. Amma erməni mətbuatı dərhal mənə cavab verdi. Özə rus dilində. Atvet Azərbaycanskun paslu. Təsəvvür edirsiniz və təhdid edici məktublar göndərdilər mənə. Bilirsiniz, mən bu dünyada heç nədən qorxmamışam, bir atamdan qorxmuşam, nəfəs ağzından çıxana qədər. Mən elə güllədir, aradan götürməkdir, mən müharibə vaxtında mən müharibəni görmüşəm. Belə şeylərdə mən çəkinmirəm. Amma belə şeyi Xarici İşlər Nazirindən mənə demədilər ki, yaxşı eləmirsən, yazmırsan, nə bilin, eləmə. Və yaxud heç nə deməyin, dərhal zəng eləyib belə inqilabı tonla. Sən nəyə görə bunu yazmışsan? Və mənə təhdid edici məktublar göndərmiş. O məktubların birini mən göstərdim, bir Xarici İşlər Nazirinin mavinini, öz mavinimizə. Adını çəkməyəcəyim indi. O da baxdı ki, bəlkə bir-iki ay gəlib qalasan Azərbaycanda, səni vura bilərlər, götürə bilərlər, sən o aradan götürülən 47 türk səfirinin heç birini artıq deyilsən. Və bu da mən nəyə getmişəm? Nəyə görə mən səfirəm bəs onda? Və
Və bu da bizim Xarici İşlər Nazirinin fəaliyyətini mən dedim. 6 Xarici İşlər Nazirinin mavini, 6 nəfər, bir də nazir. Heç biri demədi ki, cavab vermədilər Şaburs Kaçaryana, Ədliyə Nazirinin mavininə. Və sabah nəsə olsa, mən 100% bilirəm ki, bu mavinlər hamısı kimisi təh qoya bilərlər. Bu müstəsna deyil. Bir məsələni çatdırmaq istəyirəm müxalifətin nəzərinə. Bu nəzərdən qaçırmasınlar. Müxalifət yeri oldu, olmadı. Tez-tez Nərman Nərmanovu tənqid eləyir. Deyir, Nərman Nərmanov deyib ki, Azərbaycanın nicat yolu Rusiya bolşevizmindən başlayır. Bilirsiniz, mən Nərman Nərmanov şunas deyiləm. Mən Məhəmməd Qadirin qarşısında da, ruhu qarşısında da başa ərəm. Eyni başı Nərman Nərmanovun da qarşısında əyirəm. Nərman Nərmanov heç də Məhəmməd Əmindən az yanmayıb. Onun əlacı yox idi. Nəyinsə vermək xatir, nəyinsə eləmək xatirinə Azərbaycanı qoruyub saxladı. Bu, Nərmanovun xidmətləridir. Heç nə yaddan çıxartmaq lazım deyil. Mən bir xıda xarşıda çıxmaq istəyirəm sizə. 1919-cu illərdə, deyəsən, Batum konferansı olmalıydı. Və müstəqil Azərbaycan Xarici İşlər Naziri Əlimərdan bəy Topçubaşov gedir Batum konferansına iştirak eləməyə. O zaman Nərman Nərmanov səhv eləmirəmsə, Odessa'da Maarif Nazirliyində işləyirdi, səhv eləmirəmsə. Bu, bundan xəbər tutur. Nə vasitəsindən xəbər tutur, necə xəbər tutur, onu mən bilə bilmərəm, bir məktub yazır, göndərir. Əlimərdan bəy, lazım gələrsə qarşında uşaq kimi diz çökməyə hazıram. Getmə Batum konferansında, iştirak eləmə, gedirsənsə də, məqsəd buydu ki, Əlimərdan bəy Topçubaşovun, Azərbaycan Türkiyə ilə konfederasiya olunsun, birləşsin Türkiyə ilə. Və Nərmanov yazır ki, əgər Azərbaycan konfederasiya getsə Türkiyə ilə, onsuz da müharibədən sonra, yəni Birinci Dünya müharibəsindən sonra, Türkiyənin torpaqları əlindən çıxasıdır. O zaman Azərbaycanı qopardasıdırlar Türkiyədən. Azərbaycanı qopardıb hissələrə böləsirlər. Bir hissəsini götürəsidir Rusiya, bir hissəsini götürəsidir Ermənistan, bir hissəsini Rusiya, Gürcüstan, özür istəyirəm. Əlimərdan bəy Topçubaşov məktubu alır, oxuyur və bir söz yazır. Yoldaş Nərmanov məktubunu aldım, oxudum, anladım. Və bundan bitdi. Azərbaycan Türkiyədən konfederasiyaya getmədi. Baxmayaraq ki, bunlar əks başqa-başqa cəbhələrdə idilər. Amma millətçilik bunları birləşdirir. Millətçilik bunları birləşdirdi. İndi deyirlər ki, Nərman Nərmanov işğalçı ordusundan gəlib. Bunu bilən də deyir, bilməyən də deyir. Bir şey tarixi nə var səhv el salmağa, tarixi nə var dəyişdirməyə. Axı, bu belə qalmaq məsələsi Məmməd Əmin Rəsulzadə ilə bərabər Nərman Nərmanovun da xidmətləri olub. Mən yenə deyirəm, Nərman Nərmanov da mənə əzizdir, mənimkidir, özümünküdür, Rəsulzadə də mənimkidir. Bula bir-birini ayırmaq olmaz. Siz təsəvvür eləyin ki, əgər bu iki baş, düşünən baş, iki siyasətçi birləşməsidir o zaman Azərbaycan nə gözləyirdi? Azərbaycan parçalanırdı. Azərbaycan məhvə doğru gedirdi. Necə ki, bugün o məhvusat bizi gözləyir. 6-7 aya qədər əgər biz Qarabağı almasaq geri, artıq bu qaçılmaz olasıdır, Azərbaycanın parçalanması. Çünki bilirsiniz, Ermənistan deyir ki, bir tərəfli sülhə mən getmək istəmirəm, kompromisə getmək istəmirəm. Ermənistan bunu deyir. Və əgər biz buna geçsək, harada iğnə ucu boyduda güzəşd eləsək, ertəsi gün Gürcüstan baş qaldırasıdır. Torpaq alasıdır Gürcüstan. Biz buna da göz yumasıyıq. Ona görə göz yumasıyıq ki, 26 il necə biz gözləmişik, lazımı. Daha doğrusu, 18 il lazımı gözlədi, lazım gəlib çıxmadı. 3 ildə gözlədi, istənilən vaxtı, o da gəlib çıxmadı. 2 ildə gözlədi, beynəlxalq təşkilatları müharibə eləməyə qoymurlar. Bir ildə Şoyqu bizi qoymadı müharibə eləməyə, hin təzə söz çıxıb ortalığa. Həyat yoldaşı erməni olan Əli Həsənovun sözü ki, bəs baş nazirin mavini, biz bir günə bunun torpaqları geri alardıq, İlham Əliyev qan tökülmə əleyhinədir. Mən belə bilmirəm, bu qan tökülməlidir də. Qan nədən ötürdü insanda? Necə olur sənin nəvən getdi, iki nəfər öldürdü, üç nəfər şikayətsə, o qan tökə bilir? Mən başa düşə bilmirəm. Bu nə deməkdir? Qan tökmə əleyhinə. Qan tökülməlidir. Torpaqları almaqda onda qan tökülməlidir. Və heç zamanda yüz dənə nida işarəsi qoyaq. Deyək ki, Qarabağ bizimkidir. Əgər bugün mən Qarabağa gedə bilmirəmsə,
Paşinyan istədiyi vaxt, nəinki Paşinyan, erməni həm dığası, həm buğası istədiyi vaxt gedirlərsə Qarabağa, mən gedə bilmirəmsə, o hardan mənimki oldu? Mən çıxış eləyim, 100 dənə daha qoyum, deyim, Qarabağ mənimkidir, Qarabağ mənimkidir, Qarabağ mənimkidir. Məxmə mənimki deyil Qarabağ. Qarabağ 26 il, 27 ildir mənimki deyil, 30 ilə yaxındır mənimki deyil Qarabağ. Eyni hadisə, inandırıram sizə, əgər biz 5-6 ay güzəşt eləsək, nida qoya-qoya getsək, onlar nöqtəli virgül qoyasırlar. Nöqtəli virgülün adı ayrı cür gəlir, Naxçıvan Gəncə. Biz bir dənə də nida qoysaq, ya Yevlaq da mənim, Şamaxı da mənimkidir. Rusiyada buradan dişini qızılıb, xəbəriniz yoxdur. Mən bu məlumatları çoxdan göndərirdim Təhlükəsizlik Nazirliyinə. Birinci ildə. İkinci ildə göndərirdim ki, bizi nə gözləyir? O zaman mən xaricliydim. Çünki bilirsiniz, indiki səfərdən fərqli olaraq mən Sovet devrində yetişdirməsiyəm. Sovet devrində də belə yetişdirirdilər ki, hər şeydən bir məsələdən söz çıxart, hər sözdən bir məna çıxart. Bax gör, kim nə ilə nəfəs alır, kim nə ilə yiyir? Bilirsiniz, səfirliklər adətən qapalı olur. Kimlə görüşür, bilinmir. Beynəlxalq təşkilat açıq olur. Kimlə görüşür, dərhal bilinir. Kimlə istəyir münasibətləri, bu dərhal bilinir. Mən beynəlxalq təşkilatlarda işləyəndə mən görürdüm ki, erməninin tərəfdarı kimlərdilər? Erməni kimlərlə yaxındır? Və əgər biz nida şərhsi qoya-qoya getsək, ermənilər də nöqtəli virgül qoyasıdırlar. Mənim müxalifətim, iqtidarım, əgər bu sayı birləşməsək biz, bir düşmənimiz var, Qarabağ azad eləyək, ondan sonra birimizi qıraq da, nə olar? Tək Allah Qarabağımızı, iqtidarlı müxalifətdir. Əgər bugün birləşməsək, yenə deyirəm, 5 ay, 6 aydan sonra Azərbaycan məhvdədir. Azərbaycan yox ola bilər. Gürcüstan, İran, Rusiya, Ermənistan, Azərbaycanı böləsədirlər. O zaman 100 il bundan qabaq, Topçu Başovla, Əlimərdan bəy, başqa-başı cəbhələrdə olmaqlarına baxmayaraq, necə birləşdilər, Azərbaycanı xilas edədilər. Bugün birləşməsək, biz batdıq. Üzr istəyirəm, bir məsələni də xatırlatmaq istəyirəm sizə mən. O Putinə ki, deyiləndə ki, Ermənistan bizim ərazimizi işğal eləyir. Bir məsələni yada salmaq lazımdır. Ermənistan işğal eləmir. Bizi işğal eləyən Rusiyadır, qızışdıran Rusiyadır, hər dövrdə olduğu kimi. Bir məsələni xatırladım, faktdan kənara çıxmıram, faktlarla gedirəm. Sovet 70 neçə il getdiyi dövr ərzində 5 dəfə çıxıb Enksiklopediya kitabı. Enksiklopediya deməkdir, ərəb dilində dairətül maarif, yəni ki, düşüncənin dairəsi, genişliyi. 23-cü ildə Buxarinin rəhbərliyi etdiyi həmən Enksiklopediyada, hərçənin pusabını çıxardıblar, yoxdur heç yanda, bəlkə də bizim kitabxanımızda olar. Orada yazılmışdı ki, Armenski vapros, erməni genosidi olub və türklər 150 min erməni öldürüblər, qətlə getiriblər. Bunu yazıb. Bu çıxıb 23-cü ildə. 31-32-ci ildə, səhv etmirəmsə, akademik Silizniovdur, Sapojnikovdur, dəqiq bilmirəm. Hamısını beynə saxlamaq olmur. O da yazmışdı, onun rəhbərliyi altında, Enksiklopediyada yazılmışdı, Armenski vapros. Erməni genosidi olub və türklər tərəfindən 400 min erməni ölüb. Təsəvvür isə artıq Rus artırdı bunun sayını. 40-cı ildə səhv etmirəmsə, 40-39 ya 40-cı ildə yenidən çıxdı nəşri Enksiklopediyanın. Yenə yazılmışdı Armenski vapros və burada erməni, türklər ermənilərdən 800 min adam öldürüblər. Hər 5-6 ildən bir erməni, Rus bunun sayını artırır. 4-cü Enksiklopediyada çıxıb səhv edirəmsə 56-cı ildə, baxsanız görərsiniz, 1 milyon 200 min ermənilər ölənlərin sayı çatdı. 23-cü ildən təsəvvür nə qədər az vaxtda artıb bulan sayı çatdı 1 milyon 200 minə. Və axırıncı Enksiklopediyada səhv etmirəmsə 70 neçənci ildə çıxdı, qırmızı rəngində kitabdır. Orada yazılmışdı Armenski vapros, türklər ermənilərdən qırıblar, təxminən 1 milyon yarım, 1 milyon 500 min nə qədərsə. İndi sual olunur, bu kitabları götürüb, kopyasını çıxarıb, aparıb Putinə göstərmək lazım idi. Putin ümumiyyətlə ki, mən bilmirəm, biz niyə Putinə hesabat veririk? Axı, belə olur, bunu demək lazımdır BMT-də. Bunu demək lazımdır BMT-də. Amma mənim Xocalımda ölənlərin sayı olduğu qədər də qalır. Nə artmır, nə çoxalmır, nə azalmır. Bilirsiniz, hər şey elmə söykənməlidir. Elmlə tutarlı olmalıdır. Mən ona görə həmişə deyirəm, hər yerdə elmi bazı olmalıdır. Elmi bazı olmasa, alimlər işləməsə, yetişdirə bilməzsə, təəssüf ki, alimlərimiz də qalmayıb. Hamı tərk edib gedib Respublikanı. Və mən adını çəkdiyim kitabları heç kim də oxumayıb.
Oxumursunuz. Erməni mübarizə aparmaqdan informasiya, necə deyərlər, dövridir. Bunları bilmək lazımdır. Bu silah da əlimizdə. Deyəcəklərim bu qədər. Gecəniz xeyirə qalsın.